Azərbaycan hökuməti gənclərdən qorxur. Fikir verin, bizim mitingimizin aparıcısı İlham Hüseyni həbs etmişdilər. Mitingimizdə çıxış etməli olan Emil Səlimovu həbs etmişdilər. Bu dəfəki mitingdə çıxış etməli olan Ruslan bəyi həbs ediblər. Amma bundan əvvəl də çoxsaylı istedadlı parlaq Azərbaycan gənclərini həbsə doldurublar. Biz Fuad Əhmədliyə, İlkin Rüstəmzadiyə, Bayrama, Qiyasa, Elgizə, Murada, bütün Azərbaycan gəncliyinə azadlıq deyirik. Azadlıq! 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 Dostlar, keçən dəfə də demişdim, repressiyaların hədəfi təşkilatçılardır. Siz narahat olmayın. Elin gücü senin gücüdür. Sizin qarşınızı heç nə ilə ala bilməzlər. Amma bizim təşkilatçı dostlarımız da çox mərddirlər, mübarizdirlər. Onlar bu həbslər qorxuda bilməz. Mən sizə şad xəbər demək istəyirəm. 23 sentyabr mitinginin hazırlığını pozmaq üçün həbs olunmuş təşkilatçı dostlarımızdan Aqil Əli Məhərrəm, Bəhruz bəy, Emin Maniyev, Nicat bəy, Əhsən Nurzadə meydanda bizimlədirlər. Onlar bu mitingi salamlayırlar. Biz Allahın köməkliyi ilə, xalqımızın təfəri ilə bu ölkədə haqsız yerə həbs olunmuş hər bir siyasi məhbusun azadlığına nail olacağıq və onlar gəlib bu meydanda, yox, bu meydanda yox, azadlıq meydanında bu millətə təşəkkür edəcəklər. Əziz həmvətənlər, biz bura toplaşmışıq ki, bizim bu xalqın cibindən, süfrəsindən oğurlayıb milyardları offshore hesablara aparanlara deyək, siz bu dünyanın gedişatını heç öyrənmədinizmi? Siz nə zaman gördünüz ki, körpə malı yiyənlər, əlinin malını yiyənlər, qazinin malını yiyənlər, ahıl vətəndaşların malını yiyənlər, kimsə sizin son tükəsini yaz.